Heç zaman gəlirim yok. Mən rüşvəti hardan verim yardımı rayonuna? Amir Səmədovdə biz rüşvəti yuxarılara veririk. Kimə veririk? Yuxarılar kimə? Yəqin nazırına ya da verir. Ya Mahir Mirzə bilir açmına. Cənab prezident kasıb ailələrə həmişə kömək edir. İndi də kömək edir. İndi virus yayılıb. Camaat dairə fəhləsini də fəhlə adamım. Onam 10 manat, 15 manat işləyən adamım. Mən nə edim? Evdən də çölə çıxmağa qoymurlar. Əsgərlər, polislər tökülüb yollara. Evdən də çölə çıxmağa qoymurlar virusa görə. Əsgərlər, polislər tökülüb yollara. Mən gedim. Hökumətə mən nə deyim? Virusdur. Hamı üçün mən də özümü də qorumalıyam. Ailəmi də, əhalini də qorumalıyam. Xəstəlik. Düzdür. Tamamilə doğru. Mənim şəraitim qardaş. Heç zaman gəlir yox. Dəfələrlə məşğul etmişəm. Korrupsiyadan gələmişəm. Mehriban xanım Əliyevə məktub göndərmişəm. Cavabı yardımcı rayonuna gəlib. Rüşvət qardaş deyib ver. Pul ver. 1000 manat sosial düzəltmək istəyir. Mənim 1000 manatım olsa mebel götürmüşəm, qızımı köçürmüşəm. Mebel götürmüşəm, mebel kirəcəklə. Mebel yəsə məni polisə verir. Bu yağış yağanda evin üstünə yağış su girmir. Bu orada deşik. Evin içində. Hamısı? Rayon qoymuşam bax, Allah Allah. Suyun hamısı evin içində. Bu mənim şəraitim. Mən Neçin mən daha mı? Görünürüm, görünürüm, görünürüm. Daha da mənim şəraitim. Özüm də fəhlə adam, 10 manat, 15 manat işləyən adam. İnşallah sizə köməklik eləyər. Yəqin ki, cənab prezident ya hansısa bir lazım olan orqan görsə. Həmişə kasıblara kömək eləyir. Allahın köməkliyi, Allah onun canını sağlar sizə cənab prezident. Mənə də köməklik eləsin cənab prezident. İnşallah, inşallah eləyər yəqin ki. Başqa mənə də köməklik, mənə də işinə təmin eləsin. Sosial yardım versin. Mən də ailəmi 5 manat bir çox onların balalarım üçün. Bəli, tamam. 30 manat donmuşuq. Vallahi alamam. Allahın dostu alamam. Ailə uşağım da bir aydır atası yemində. Sağ gəlirim yox desə. Bu da Azərbaycanda haqqdan danışanlar. Azərbaycanda deyirlər belədir. Dolanışıq yaxşıdır, vətəndaşlara xidmət olmur. Keçən həftə virusdan qabağa getdim. Şirət müəllimə yanına. Dedi işim yox, sən özün sən üçün iş edir. Qoy bir yapılı ver. Amir Xəlil Səmədov. Beş qardaş, kasıb ailəsən, bizə fərqi yoxdur. Sən kasıbdan 500 manat pul qoyub. Mən 500 manat. Kasıbdan 500 alır, gör varrudan nə qədər alır. Kasıbdan 500 işə 1000 manatla sosial yardım düzəltmək. Mənim 3 qızım, 1 oğlum var. Mən haradan 1000 manat tapım? Allah saxlasın. Allah kömək olsun. Oldu. Dükanlara da borcum çox, heç nə vermirəm. Vallahi gəlib bütün şəraitimi mənim yoxlaya bilir. Mən yardımlı rayon Şəhər kəndində yaşayıram. Həsən Əmrullah Dədəbəyov. Mən kasıb ailəyəm. Heç yandan gəlirim yoxdur. Dəfələrlə məşğulluq idarəsi, 2019-da məşğulluq idarəsinə qeydiyyata almışam. 100 dəfələrlə getmişəm, əhəmiyyət vermirlər. Rüşvət istəyirlər. Mənim 4 uşağım, 3 qızım var, 1 oğlum var. Oğlum Naxçıvanda hərbi xidmətdədir. Mən uşağımın and içməsinə gedə bilmədim. Mehriban xanım Əliyevə məktub göndərdim. Məktubun cavabı yardım rayonuna gəldi. Mahir Mirzəyev mənim məktublara cavab vermədi. Mən hərbi xidmətdə, Naxçıvanda hərbi xidmətdədir. Oradan uşaq o zəng elədi, ata, and içməmə gələrsə. Mənim heç yanına gəlirim yoxdur. Mən də məcbur oldum Mahir Mirzəyevə, icra hakimlə Mahir Mirzəyevə müraciə məktub göndərdim. Mənə köməkliyə edəsiniz. Mən uşağımın and içməsinə Naxçıvana gedəm. Sonra getdim yanlarına, etiqad müəllim dedi. Dedi Mahir Mirzəyev yoxdur, Mahir Mirzəyev gələndə gələrsən köməkliyə edəyəm. Üç dəfə, həftəli üç gün getdim mən. Sonra gördüm, xəbər çıxmadım. Mənə etiqad müəllim dedi, Mahir müəllim burada yoxdur. Görə hələ özüm fikirləşənə görə nə edir? Sonra dedilər, bizim fondumuzda pul yoxdur, köməkliyə gedə bilmərik. Gedə nə edə bilirsən elə. Mənim pulum yoxdur, sən pul verəm, sən gedirsən uşağın anlaşılmasına. Mən də məcbur oldum, qarşıb sezən gələdim. İşim yox. İşim də yoxdur. Söz məşğulluq idarəsində də 2019-dan çöktüyəm mən orada. Mahir Mirzəyev öyünlərdə müsahibə verib Rizvan Fikrətoğluna. Deyib ki, biz büdcədən kasıb ailələrə, şəhid ailələrinə köməkliyə eləyirik. Sizə o Xeyr, mənə heç bir manat köməkliyə. Mən ən bu dəvə kasıb ailəm mənəm, heç səndən mənim gəlirim yoxdur. Ümumiyyətlə, eşidibsən kiməsə kənddə, ya haradasa? Mən eşitməmişəm. Heç kimə kömək eləyirəm. Mahir Mirzəyev yəqin ki, yalan danışırdı. Mən eşitməmişəm. Mənə şəxsən mənə heç bir köməkliyə olun verir. Mənim uşağım hərbi xidmətdədir. Mən dəfələrlə getdim. Heç Mahir Mirzəyev getdim, etiqad müəllim dedim, Mahir Mirzəyev yoxdur, yoxdur. Məşğulluğa necə? Məşğulluq xidmətinə müraciət edibsən iş üçün? Bəli, məşğulluq xidmətində 2019-da məşğulluq xidmətində çox deyəm. 100 dəfələrlə getmişəm. Amir Səmədov. 500 manat kasıb ailəsən, 500 manat ver,
Səni rüşvət istəyib, rüşvət istəyib. Bəli, rüşvət asıl deyil. Deyəm mənim 5 manatım olsa dükanlara ən qədər mənim borcum var. Evimdə mənim çörəyim yoxdur. Mən 5 manatım olsa dükanın borcunu verim, evə çörəy alım, balalarım yeyim. Mənim 3 qızım, 1 oğlum var. Heç sənə mənim gəlirim yoxdur. Mən hardan sənə 5 manatı verim? Bəs indi karantin elan eləyiblər də, indi çölə çıxmaq olmaz. Bəs indi nə yeyirsiniz, nə içirsiniz, necə? Necə, qardaş, mənim ailə uşağım bu dəqiqə atası evindədir. Mən özüm tək evdə qalmışam. Dolandıra bilmədiyim üçün? Dolandıra bilmədiyim, imkanım yoxdur, gəlirim yoxdur. İndi bir üstə yayılıb, yenə fəhləsil eləyib, 10 manat, 15 manat gündə çörəkləri qazanırdım. O da yoxdur. Virus yayılıb, virusə görə bütün işlər dayanıb, mən də dayanmışam. Mən neyim, mən... İndi siz prezidentə müraciət edirsiniz ki, köməkliyi göstərirsiniz. Cənab prezidentimə müraciət edəm, mənə köməkliyi eləsin. Kasıb ailəyəm, heç sənə mənim gəlirim yoxdur. Məni işlə təmin eləsin, yardımcı rayonu. Dəfələrlə getmişəm məşğulluğa, xeyri yoxdur. Rüşvət basarım, gedir yardımcı rayonu. Heç kim, heç kimə baxmır. Tamamilə orada özüdür.